izləyicilərim, bugün mən sizlər üçün dağ keçisi kebabı hazırlayacağım. Mən istifadə etdiyim ət keçinin, yəni dağ keçisinin bud ətidir. Gördüyünüz kimi ətin rəngi biraz tünddür. Ona görə tünd olur ki, yəni güllə ilə vurulduğuna qanı içərisində qalır. Artıq mən əti doğramışam bu qaydada. Bax belə. İndi bizə lazımdır ətimizi marinad eləmək. Bunun üçün 3 ədəd soğanımız var bizim. Biz soğanımızı yarım halqa doğrayırıq. Bu şəkildə. Artıq mən soğanımızı yarım halqa doğradım. İndi isə bizə lazımdır. Qeyd edim ki, dağ keçisinin əti digər, yəni quzu ətinə nisbətən yağsız olur. Yəni evdə saxlanılmadığına görə mən ətin qədərinə uyğun duzunu əlavə etdim. Belə bir qarışığımız var. İçərisində istovud, kişniş toxumunun üyüdülmüş hissələri. Bundan da bir qaşıq əlavə etdim. Və mayonezdən istifadə edəcəm. Təxminən 2 xörək qaşığı mayonez. Qeyd edim ki, 3 xörək qaşığı mayonezimiz oldu. Qeyd edim ki, yəni quzu ətinə bu qayda ilə marinad etmirəm mən. Sadəcə duz istəyir. Ət yağsız olduğundan ona görə mən mayonezdən istifadə edirəm ki, quru alınmasın. İndi isə ətimizi əlavə edirik. Təxminən 2-3 saat marinadda qalacaq. Artıq mən əlimlə qarışdırırım. Üzərindən soğanımızı da əlavə edib yaxşı qarışdırırıq. Artıq bu da marinadımız hazırdır. Bizə lazımdır təxminən 2-3 saat dinləndirmək. Duzunu, yəni digər ətlərə nisbətən artıq əlavə edirik. Çünki şirin olur əti dağ keçisinin. Biraz duzunu artıq əlavə edirik. Üzərindən bu qayda ilə bağlayıb soyuducuya qoyuram. Kebabımızın üzəri üçün budur, yarım halqa soğanları doğramışam. Keşniş, süd, bir də reyhan doğramışam. Pişdiyi zaman üzərinə sumaqla əlavə etmək üçün. Artıq bu da ətimizi mən şişə keçirmişəm, hazırdır. Təxminən 4 saata qədər marinadda qaldı. Bax, bu qaydadadır. İndi ocağımızı yandırıb pişirməyə başlayacağıq. Artıq kömürümüz hazırdır. Kebablarımızı seçməyə başlayaq. Artıq kebabımız pişib. Mən süfrəyə verirəm. Manqal salatı ilə birlikdə verəcəm. İnşallah manqal salatının hazırlanmasını da növbəti çəkilişlərimdə sizlərlə bölüşəcəm. Hədsiz dərəcədə yumşaq, dadlı kebablarımız alındı. Hazırlayanlara öncədən nuş olsun deyirəm. Videolarımı paylaşmağı, klas etməyi, hazırladıqdan sonra isə öz rəy və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Sağ olun, sağlıqla qalın.